Ayaz arabası yazır ki, qeyrətini hər məqamda duyurdun. Cəbhələrdə qanı qanla yuyurdun. Bu torpağın, bu vətənin, bu yurdun dar günündə yaraq olan şəhidim. Zəfərlərim başla, canla yazılmış. Uca namla, uca şanla yazılmış. Tariximə qızıl qanla yazılmış ən qiymətli varaq olan şəhidim. Zərrə qədər qürurundan enməyən, öz andından, öz sözündən dönməyən, ürəyinin alovları sönməyən, öləndə də çıraq olan şəhidim. Qaşlarının arasından öpürəm. Tellərinin qarasından öpürəm, ürəyinin yarasından öpürəm. Son nəfəsdə bayraq olan şəhidim. Torpaq üçün, vətən üçün yox bazar. Bu dastanı sənin kimi kim yazar? Toy otağı ovuz boyda bir məzar. Toy libası torpaq olan şəhidim. Allah rəhmət eləsin cəmi şəhidlərimizə.